İrandan qeyri-qanuni olaraq Qarabağa yüklərin daşındığını əks etdirən növbəti video görüntü yayılıb. Kütləvi informasiya vasitələrində verilən məlumata görə bugün Azad İran Telegram kanalında yayılmış görüntüdə naməlum və şübhəli yüklər daşıyan avtomobillər müşahidə olunur. Qeyd edək ki, bir neçə gün əvvəl də İrandan qanunsuz olaraq Dağlıq Qarabağ ərazisinə yük maşınlarının hərəkət etməsi ilə bağlı video yayılmışdı. Bildirilir ki, həmin avtomobillərdə qeyri-qanuni olaraq yanacaq, qida, kənd təsərrüfatı məhsulları və s. yüklər daşınır. Bununla belə, daşınan yüklər arasında narkotik vasitələrin olduğu da iddia edilir. Məsələ ilə bağlı, İranın Azərbaycandakı səfirliyinə verilən sorğulara isə hələlik cavab verilmir. Səfirlikdən bildirilir ki, görüntülərlə bağlı Tehrana sorğu verilib, cavab alınmayıb. Məsələ araşdırılır.